Baxmayaraq ki, hakimiyyət Kanal 12-də susturmaq üçün çox işlər görüb. Kanal 12-nin rəhbərliyi həbsdə yatıb. Onun hətta mənzilini əlindən aldılar qanunsuz olaraq. Amma buna baxmayaraq Kanal 13 öz mövqeyindən dönmədi və irəliləməkdə davam eləyəcək. Sistem də dəyişəcək. Kanal 13 bütün partiyalarla eyni məsafədə olması ilə seçilir. Bunu Rüfət Muradlının təqdimatında yayımlanan açıq söz verilişində jurnalist Mustafa Hacıbəyli bildirib. O, qeyd edib ki, hakimiyyət Kanal 13-ü susturmaq üçün çox işlər görüb. Rəhbəri həbs olunub, amma kanal öz mövqeyindən dönməyərək irəliləməyə davam edib. Ətraflı müsahibin öz dilindən dinləyək. Mən fürsətdən istifadə edib Kanal 13-ə də təşəkkürümü bildirmək istəyirəm. Kanal 13 mənim ən çox izlədiyim media orqanıdır Azərbaycanda. Çünki Kanal 13 nəinki hakimiyyətin nəzarətində deyil, Kanal 13 həm də bütün müxalif partiyalarla eyni məsafətə dura bilməsi ilə seçilən bir media qurumudur və çox böyük də uğurlar qazanır. Məsələn, Kanal 13-ün YouTube səhifəsi, Facebook səhifəsi kifayət qədər geniş kütləyə, deməli, geniş auditoriya malikdir və buna görə də mən həm sizi təbrik edirəm, həmkarlarımı Kanal 13-də çalışan. Amma bunun baxmayaraq ki, hakimiyyət Kanal 13-ü də susturmaq üçün çox işlər görüb. Kanal 13-ün rəhbərliyi həbsdə yatıb. Onun hətta mənzilini əlindən aldılar qanunsuz olaraq. Amma buna baxmayaraq Kanal 13 öz mövqeyindən dönmədi və irəliləməkdə davam eləyəcək. Sistem də dəyişəcək. Rüfət bəy, siz dediniz verilişimizə başlayanda ki, ayın 26-sı bugün Gürcüstanın müstəqilliyinin əldə edildiyi gündür. İki gündən sonra da Azərbaycanın Cumhuriyyət günüdür. Azərbaycanın öz müstəqilliyini elan etdiyi gündür. Yeri gəlmişkən, mən fürsətdən istifadə edib tamaşaçılara bildirmək istəyirəm ki, mayın 28-də saat 12-də biz Məmməd Əmin Rəsulzadənin Novxanındakı abidəsini ziyarət edəcəyik. Mən fürsətdən istifadə edib bütün Rəsulzadə sevərləri və bütün Cumhuriyyət sevərləri həmin gün Rəsulzadənin abidəsini ziyarət etməyə çağırıram. Ölkədə vəziyyət dəyişəcək. Bütün dünyada ciddi dəyişikliklər baş verir. Dünyada sistem dəyişir. Ümumiyyətlə, dünyanın düzəni dəyişir. Azərbaycan da bu işlərdən kənarda qalmayacaq. Azərbaycanda vicdan ölməyib, vicdanlı insanlar çoxdur. İnsanlar öz ləyaqətini qoruyub saxlaya biliblər. Baxmayaraq ki, hakimiyyət və irtica əlindən gələni elədi ki, bunun qarşısını alsın.